Şənini bəsk etməyə yetər qüdrətim yetər. Ulduzunu, ayını, göydə mələklər ver. Hər rəncində ya qazi, ya şəhid bir mən ver. Sən istiqlalımın əbədiyyət sancağı, Azərbaycan bayrağı. Yağının min hiləsi küydən kələkdən keçər. Sən sancılan ucalıq min min ürəkdən keçər. Dağlar yerində daşlar ələkdən gedər. Göylərin nur yağmuru, yerlərin göy qurşağı. Azərbaycan bayrağı. Sən arazın samurun, umuduna bələndin. Sənə ağlar göytənin buluduna bələndin. Dərbəndin dərd sıxıran sükutuna bələndin. O tayında savalan, bu tayında şahdağı. Azərbaycan bayrağı. Cəngidə cövlan verir. Cövanda can yerim sən, barışda gül çələngim, savaşda qan yerim sən. Sən mənim ant yerim sən, mənim iman yerim sən. Dalğalı ləncələrin yelpüklənən yarpağı, Azərbaycan bayrağı. Sənsən azadlıq eşqim, sənsən hür deyəcəyəm. Ən son nəfəsimdə də sənə şeir deyəcəyəm. Şuşada sən qonduğum daşa pil deyəcəyəm. Çəkəcəyəm gözümə, kölgən düşən torpağı, Azərbaycan bayrağı, Azərbaycan bayrağı. Mən ilk öncə bizim bir dəyərli xanım yazarımız vardır da. Mən haradasa 4-5 yola...